Baxın, kardeşler, ben xanım Fatimeden keçimden indi bir iki kəlmə deyim. Belə bir şey oxudum, yazdım, bugün getirdim sizə. Axır günlərinin vəziyyətini yazmışam xanım Fatimənin. İmam zaman, əgər qəlbimi də qırsam ağacan mənə bağışlayarsan. Bilirəm, sən bu sözləri eşitsən, narahat olursan, amma bu tarixi də oxudum, gəldim sənin sevənlərin aşiqlərə danışmağa. Deyirlər, belə nəql eləyirlər, İnnəha mazalət bə'də əbiha müəssəbətə rəs. Tarixdən tərcümə edirəm sizə. Deyir, xanım Fatimə atası dünyasını dəyişəndən sonra başının ağrısından daim başına bir çalma ilə bağlayardı. Baş elə hey ağrıyardı. Nahilətəl cisim günbə gün arıqlayırdı. Bakiyyətəl eyn gözləri daim yaşlıydı. Necə sənin gözün yaşlı, xanım Fatimə də bu günlərdə gözü yaşlıymış. Qoşul xanım Fatiməyə. Muxtariqətəl qəlb qəlbi yanırdı. Yuxşa aleyhi saatən bə'də saatin. Hey qəşş eləyərdi, huşu gedərdi, qalxardı. Mən bir yerdə oxudum ki, namaza axır vəziyyətdə, belə vəziyyətdə var idi ki, İmam Həsənlə İmam Hüseyin kömək eləyərdi anasına. Kömək eləyərdi İmam Xanım Zəhra namaz qılardı. İmam Həsən deyir, ha, deyir, gecədən süpəycən gördüm, anam dua eləyir. Dedim, ana hələ başqaların dua elədin, ha. Kimi dua eləyir? O Mədinəliləri. O kəsləri ki, xanım Fatimənin ağlamağını da xanım Fatiməyə çox görürdülər. O kəsləri dua eləyir. Yaxşı. Deyir, belə deyirlər, hələ hey deyərdi, Həsən, Hüseyn, eynə əbukuma, bababuz peyğəmbər hanı, axı o sizi əziz deyərdi, çiynində gəzdirərdi, sizi hamıdan çox istəyən bababuz hanı, axı o sizi daim qucağında gəzdirərdi, Hüseyn ələsəlamı çox istəyirsiniz, hə? Rəsul-i Əkrəm sizdən də çox istəyirdi. Qucağında gəzdirərdi, minbərdə çıxış eləyirdi, İmam Hüseyn girdi içəri. İmam Hüseyn girəndə uşaq idi, yıxıldı, peyğəmbər minbəri dayandırdı, düşdü yerdən Hüseyni götürdü. Yəni, bu, elə bir insan yıxılıb ki, Hüseyn yıxılıb, siz tanımırsınız Hüseyn kimdir. Gəldim, çatdım zikr müsibətə. Həzrət İmam Sadiq ağa buyurur ki, Kərbəla bizə çox çətin keçdi. Çox çətin keçdi, amma anamın müsibəti ədha və əmər, daha qəmli, ürək yandıran və acıdır. Bu, İmam Sadiqin sözü. Niyə deyirlər Hüseyndən daha ağır keçdi Əhl-i Beyti xanım Fatimənin müsibəti? Bir alim belə bir fikir deyirdi bir nəfər. Baxın, qoy xanım Fatimənin balası Hüseynə də bir dəm təvəssül eləyim. Niyə deyirlər Hüseyndən ağır keçdi? Bax, bir dənə kəlimə deyim sizə. Həzrəti İmam Hüseyn ağa tək qalmışdı axır vəziyyətdə, düzdür. Heç kəs yox idi ətrafında daha səhabələr. Xeymədə xanımlar var idi. Tək mübarizə eləyirdi. Düşmənliyinədir. Oxu atdı, ox sancıldı ürəyindən, ürəyinin başından. Deyirlər, önündən çıxarda bilmədi, kürəyindən çıxartdı İmam Hüseyn ağa. Yıxıldı yerə. Həzrəti Əbu Abdillah Hüseyn yıxıldı yerdə torpağın üstündə idi. Amma bir təhər dayanmışdı. Bu namərdlər bilirsiniz niyədlər. Əllərində nə var idi atırdılar İmam Hüseynə. Biri daş atırdı, biri nizə atırdı, biri ox atırdı. Belə yazırlar ki, amma gözünün ucu ilə xeymələrə tərəf baxırdı ki, görəsən xeymələrə hücum eləməzlər bu namərdlər. Hələ gözünün ucu ilə baxır. Adama çətindir balasını, ailəsini vuralar gözünün qabağında. Düşmən deyir, baxır İmam Hüseyn yıxılıb, amma bilmirlər hələ dünyasını dəyişib, yoxsa yox. Düşmənlərdən biri dedi ki, bilmək istəyirsiniz də Hüseyn dünyasını dəyişib, yoxsa yox, xeymələrə hücum eləyin. Əgər yerindən qalxmasa, demək dünyasını dəyişib. Amma yox, görsünüz ki, qalxdı, o deməli hələ vəziyyət başqa cürdür. O qoymaz xeymələrə, o sağ olduqda kimsə hücum eləsin. Deyir, düşmən ki, hücum çəkdi xeymələrə, Həzrət İmam Hüseyn gözünün ucu ilə baxırdı, bir təhər əlini qoydu yerə, bir təhər qalxdı, dizlərini qoydu, amma ayağa qalxa bilmədi İmam Hüseyn ağa. Bir cümlə işlətdi, dedi, namərdlər, heç olmasa diniviz yoxdur, mərd olun da, mənim gözümün qabağımda xeymələrə od vurmaq istəyirsiniz, baxın, bu sözlərə, balalarımı vurmaq istəyirsiniz, ailəmi vurmaq istəyirsiniz, düşmən dayandı. Düşmən dayandı və gəldi İmam Hüseynə tərəf. Və düşmən dayandı, Hüseynə tərəf gəldilər, Hüseyni
aldılar mühasirəyə, o anda idi ki, Əşşimru calisun əla sədrik. O hadisədən keçim o hadisədən. Amma Əlinin müsibəti bir sinyə ağır idi, çünki gözünün qabağında el hadisələr baş verdi ki, onun gözünün qabağında evə od vurulur qapıya. Və xanım Zəhranın o vəziyyəti, çətin vəziyyətləri. Yaxşı, çox çətin vəziyyətləri. Belə deyirlər, axır günü idi, Əsma deyir, gəldim, gördüm, Həzrəti Zəhra, salamullah aleyha, evi təmizləyir. Gördüm, uşaqlarını sığal çəkir başına, yur uşaqlarını, təmizləyir. Dedim, ay Zəhra, deyəsən, yaxşılaşmısan. Deyir, asla qayıtdı mənə, dediniz, Əsma, axır günümdür, istəyirəm doyunca balalarımı qucaqlayayım. Doyunca, Hüseyndən doymaq olar, Zeynəbdən doymaq olar, ya Rəbbəl aləmin. İmkan olaydı o simanı görəsən, ağa İmam Hüseynin bir dəfə görəsən, adam doyarmı o simadan? Deyir, biraz keçdi, Əmirül Müminin gəldi, ələl-əsəlam gəldi, gəldi, gördü, xanım ayaq üstə biraz iş görür, dedi, Zəhra, deyəsən, yaxşısan, ələl-əsəlam da sözü dedi. Dedi, gəl sənə bir söz deyim, Əmirül Müminin nə dedi xanım Zəhra? Deyir, ələl-əsəlam yaxınlaşdı. Dedi, Zəhra, Əli can, dedi, bəli. Dedi, Əli can, atamı yuxuda görmüşəm. Dedi, Əli sevindi, nə yaxşı axır, atadan yuxuda gördün, nə gözəl. Dedi, amma bir söz deyim sənə. Dedim, buyur Zəhra. Dedi, atama dedim ki, bu ümmət məni yordu, çox əziyyət verdi mənə. Çox yorulmuşam, ata, sənə qurban olum. Deyir, orada mənə atan bir söz dedi, Əli, nə dedi Zəhra? Dedi, bu gecə inşallah qonağımsan Zəhra, narahat olma. Deyirlər, Əli nə hala qaldı ilahi və Rəbb, boğazı qurudu. Zəhra, getməkdən danışırsan, Zəhra, getmə, dayan. Zəhra, getmə, dayan. Deyirlər, indi bir-birlərinin üzünə baxırlar, sanki baxışları ilə danışırlar. Xanım Fatimə deyir, bir vəxt görsən, bir vəxt görərsən ki, çıxır can bədənimdən, bir dəstə mələk gəldi dalımca vətənimdən, sən hadisəyi kuçəni sorma həsənimdən, bu sir mənimlə gedir uqbaya əmoğlu. Soruşma ya həsəndən o kuçənin hadisəsini, necə vurdular yıxıldım yerə, soruşma. Bir söz deyəcəm, yanma əzizim bu sözümdən, rubəndimi sən qoyma aça Zeynəb üzümdən. Gər olsa xəbərdar qızım qanlı gözümdən, qəm üz tutacaq Zeynəb-i Kübraya əmoğlu. Axırda Hüseyni ayrarsan qucağımdan, qoymazsan öpə xırda, oxırda dodaqlar ayağımdan, vallahi xəcalət çəkirəm öz uşağımdan, bugün gedəcək qan, bir gün gedəcək qan dolu səhraya əmoğlu. Hər gün gecə xiftən namazı vəxti çatanda, məzlum Hüseynim yuxu bəhrində batanda, bir küzə su qoysun başı üstündə yatanda, tapışır bu sözü Fizzəyə, Əsmaya, əmoğlu. Hüseynim üçün su qoyar, əmoğlu. Axır vəsiyyətin deyirəm sizə. Əli can, məni gecə qüsül eləyərsən. Əli can, məni gecə kəfən elə. Əli can, bəli, məni gecə dəfn eləyərsən. Ondan sonra nə dedi? Dedi, Əli, elə ki, məni dəfn elədün, dayana qəbrin üstündə, tez getmə, biraz Quran oxuyarsan. Əli can, ağlayarsan qəbrin üstündə. Əli, dua eləyərsən. Əli, sənə ola bir söz deyim, buyur Zəhran, nə deyirsən, dey, balalarımdan müğayət olarsan. Əli, bir dənə xüsusi tapışırığım var sənə. Görəsən, nədir Zəhra? Hüseynimdən müğayət olarsan. Ondan sonra deyirlər, xanım Zəhra özü möhkəm ağladı. Ələl-əsəlam qayıtdı. Zəhra, niyə möhkəm ağlayırsan? Nə baş verdi? Dedi, Əli, özüm üçün ağlamıram. Səni üçün ağlayıram. O məzlum balalarla nə inəyəcəksən? Bu sözüm son sözüm. İnşallah qəlbimi bir dənə yönət bu sözlərlə Mədinəyə tərəf. Deyirlər, elə ki, dəfn elədilər Həzrəti Zəhranı. Dəfn eləyəndən sonra İmam Hüseyn ağa, uşaqlar, balalar, ata qayıtdılar evə. Gəldi uşaqları yatırtmağa. O gün çox çətin keçər. Ana dünyasını dəyişib yatırtmalısan.
İndi uşaqlar yatmaq istəmir. Əli bir təhər güclə yatırdır. Zeynəbi yatırdır, Keçir Həsəni yatırdır, Hüseyni yatırdır. Uşaqları bir təhər yatırtdı. Uşaqların hamısını yatırdandan sonra asta-asta üzün çevirdi qapıya tərəf çıxmaq istəyirdi. Gəldi əlini tutdu qapıdan açmaq istəyəndə gördü bir dənə bala arxadan qışqırdı. Ata məni də apar. Hüseyn yatmamısan, ata məni də apar. Nə oldu bala? Anam yuxuma girdi, anam Zəhra. Dedi Hüseynim də gəlsin. Esselamu aleyküm. Esselamu aleyküm ya Fatıma Zehra. Esselamu aleyküm ya Ummel Hasan ve Hüseyin. Esselamu aleyküm ya Umme Zeynep.